Şabran rayonunda 83 hektar badam bağı mövcuddur. Ötən ilə kimi bu bağların cəmi 6 hektarı bar verən idi. Həmin badam bağlarından 12 tona yaxın məhsul toplanıb. Şabran rayonunun iqlim şəraiti və coğrafi mühiti badam və qoz bağlarının becərilməsi üçün olduqca əlverişlidir. Ötən il rayonda fermerlər tərəfindən 8,8 hektar yeni badam bağı, 15,2 hektar qoz bağı salınıb. Rayonda badam və qoz bağlarının salınması işləri davam etdirilir. Fermerlər yeni salınan superintensiv bağlarda xarici ölkələrin təcrübəsindən faydalanırlar. Qarşıdakı illərdə Şabran rayonunda badam bağlarının sahəsinin 200 hektara çatdırılması nəzərdə tutulub.